Arıçılıqla adətən kişilər məşğul olurlar, lakin son vaxtlarda qadınların da bu sahəyə marağı artıb, hətta arıçılıq təsərrüfatı yaradanlar da var. Çərçivələri yoxlayırlar, yerbəyer edirlər, arılara qulluq göstərirlər. Görüntülər zaqatalandı. Son vaxtlar qadınların arıçılığa marağı artıb. Respublikada arı ailələrinin sayına görə ön sırada olan Zaqatalada adətən kişi fermerlərə rast gəlinirdi. Artıq müəyyən təcrübəyə malik 5 xanım da arıçılıq təsərrüfatı yaratmaq qərarına gəlib. Arıçı xanımlarla birgə istəyirəm arıçılıq təsərrüfatımızı böyüdək, genişləndirək, arıçılıq asosiasiyasına müraciət elədik. Uşaqlıqdan arıçı ailəsində böyümüşəm, yəni babalarımın, hətta babalarda arıçılar olub. Anam uzun illərdir ki, yarmarkada, mən özüm də yəni iştirak edirəm yarmarkada, yəni bal satışı üzrə yarmarka. Mənim özüm uşaqlıqdan yəni böyük bir marağım olub. Həm marağım var, həm adət ənənələrimizi yəni davam elətdirmək istəyirəm, həm də ki, gəlir əldə eləmək istəyirəm. Arıçılar Asosiasiyasının dəstəyi ilə ilk dəfə olaraq qadınlardan ibarət Arıçılar Asosiasiyasının yaradılmasına və bu sahəyə qadınları cəlb etməyə yönələn yeni bir layihə də həyata keçirilir. Qadınların işlə təmin olunmasına dəstək adı layihəsi çərçivəsində bundan sonra arıxanalarda kişi sahibkarlarla bərabər qadınları da görmək mümkün olacaq. Layihənin məqsədi qadınların məşğulluğunu təmin etmək və arıçılıq sahəsini inkişaf etdirməkdir. Fərdi təsərrüfata sahib olan xanımlar əvvəlcə təlimatlandırılacaq və bu sahənin incəliklərinə yiyələnəcəklər. Daha sonra isə qadınlar öz təcrübələrini də əlavə etməklə təsərrüfatlarını genişləndirərək inkişaf etdirəcəklər. Hal-hazırda bizim apardığımız statistikaya görə rayonumuzda təxminən 21 mindən artıq arı ailəsi var. Təxminən 400-dən yuxarıda arıçı, fermer, təsərrüfatçı bu sahə ilə məşğuldur. Son günlər bizə məlumat gəlib ki, Azərbaycanda qadın arıçılar assosiasiyası yaranmalıdır. Bugün görürəm ki, bu qadınların bu sahəyə marağı çoxdur. Gələcəkdə 18 yaşdan 28 yaşa dək olan Gənc Arıçılar Assosiasiyasının yaradılması da nəzərdə tutulub.